İşdən iş çıxarırıq. Nərmin Aşurzadə ilə idarəetmənin əsasları başlayır. Salam, hər vaxtınız xeyir olsun. Bugün həftənin 4-cü günüdür. Bu isə o deməkdir ki, təbii ki, həm söhbətin 5-ci yüksəliş müsabiqəsinin daha bir qalibi olan Elnur Mirzəzadədir. Biz onunla birlikdə həm yüksəlişdəki qalibiyyət haqqında danışırıq, həm də media sahəsinin rəqəmsal transformasiyasını müzakirə edirik. Süni intellekt gəlişi ilə nələri dəyişdi? Məzmunu artıq daha çox kim yaradır? İnsan yoxsa süni intellekt? Bu haqda da suallarım olacaq. Və siz də müzakirəmizə qoşulmaq istəsəz, bizimlə əlaqə saxlaya bilərsiniz. Telefon nömrəmiz açıqdır. Elnur, qalibiyyətdən sonra özünüzü necə hiss edirsiniz? İlk öncə salamlayıram sizi və dinləyiciləri. Qalibiyyətdən sonra qürurlu, fəxr hissi keçirən bir şəxs kimi və özündə daha çox məsuliyyət hiss edən və gələcəyə ümidli bir gənc kimi özümü hiss edirəm. Yaxşı hisslərdir. Siz müsabiqəyə qatılanda artıq düşünürdünüz ki, yəni mən qatılaramsa qalib olacağam onsuz da. Təbii ki, ilk öncə bir növ düşüncə tərzi də burada rol oynayır. Yəni sən qalibiyyətin ora getmirsənsə, demək ki, hansısa bir mərhələdə özünə inamın yoxdur. İnam yaranmaya bilər. Mən də artıq bu 5-ci, 4-cü dəfə idi qatılırdım. Sadəcə əvvəlki illərdə müəyyən mərhələlərdə hansısa bir nəyisə görə keçə bilmirdim. Amma sonuncu mərhələdə artıq burada birbaşa olaraq bütün mərhələyə keçərək yarı final, final və axırda da qalibiyyət top 20-liyə düşmək qismət oldu. Amma özünüz üçün bir analiz etmisiniz, deyirsiniz ki, nəyəsə görə necəsə olurdu hər dəfə kəsilirdim. Sizcə bu ümumiləşdirsək səbəb nə idi ki, kəsilirdiniz? Mənə görə səbəb əvvəlki illərdə kəsilməyimdə səbəb məndə indiki sahə layihələrin idarə olunması istiqaməti üzrədir. Və əvvəlki düşüncə tərzim o istiqamətdə deyildi. Əvvəlki müsabiqədə mən müraciət edirdim, amma düşüncə tərzim tam olaraq biraz belə deyək də sadə bir yanaşmalar təqdim edirdim. Daha sonra belə oldu ki, mən PMP sertifikatı var, layihənin idarə olunması üzrə. Ona hazırlaşdım. Artıq ona hazırlaşandan sonra bir növ beyində bir işıq yandı ki, bunu biz fərqli bir yanaşmadan baxa bilərik. Daha sonra öz üzərimdə təkmilləşdirmə işləri apararaq bu formada artıq 5-ci yüksəliş müsabiqəsində də hazırlaşdım və qalib oldum. Maraqlı bir ifadə işlətdiniz ki, layihələrin idarə olunması bu bir düşüncə tərzidir. Bu necə məsələn, necə yanaşma artıq sizdə başladı? Əvvəl necə idi, indi necə düşüncə tərziniz dəyişdi? Əvvəl məsələlərə çox emosional, çox ani reaksiya verməyə qərarı olan biri idim. Amma düşüncə tərzi dəyişəndən sonra düşünürəm ki, hadisə baş verdi, bir analiz eləmək lazımdır. Bu niyə baş verdi? Kökündə nə problem dayanıb? Bu niyə yarandı? Və analiz edərək artıq səbəb tapıldı, problem tapıldı, problemin səbəbi tapıldı və həlli istiqamətində artıq hərəkət etmək mümkün olur. Yüksəlişdə də bir növ belə idi. Bizə verilən oradakı кейslərdən, yəni tapşırıqlarda biz hansısa bir problemləri həll eləməli idik. Əvvəlki dövrlərdə o problemi gördükdə sırası reaksiya verirdi insan. Amma düşüncə tərzi dəyişəndən sonra bir anlıq düşünürsən ki, baxaq bunu hansı formada edə bilərik. Qısaca belə. İstənilən bir problem yarananda onu necəsə emosiyaları qatıb həll etmək həmişəmi pisdir ya yox? İndi reklamlardan sonra bu haqqda danışırıq. Nərmin Aşurzadə ilə idarəetmənin əsaslarını dinləyirsiniz. 5-ci yüksəliş müsabiqəsində bir qalibi olan Elnur Mirzəzadə studiyamızda qonaqdır. Biz onunla birlikdə daha çox müzakirə edəcəyik ki, bugün media sahəsinin rəqəmsal transformasiyası bugün nələr baş verir, nələr dəyişir, süni intellekt necə təsir etdi. Amma ondan əvvəl istəyirəm danışaq ki, biz orada qalmışdıq. Sizin düşüncə tərzi yüksəliş müsabiqəsindən sonra layihə idarə etməsi ilə bağlı nələr öyrəndikdən sonra dəyişdi və siz qeyd elədiniz ki, emosiyaları bir kənara qoyanda nəticə daha yaxşı gəlib çıxmaq olur. Emosiyalara qarşı ümumiyyətlə son illərdə doğrudan da belə bir təbliğat gedir ki, o nə vaxt işə qarışır, zərərlidir, ziyandır, bizi daha böyük problemə salır. Onun ki, sanki bir düşmən kimi hətta baxılır da. Yəni belə deyə bilərəm ki, bəli, belə baxılır, düşmən kimi. Ona görə sizdən mi elə yanaşırsınız ki, emosiyaları həmişə prosesdən kənara qoymaq lazımdır? Mən düşünürəm ki, həmişə yox, situasiyadan situasiyaya dəyişə bilər. Bəzən emosiyalar bəli, bizə belə deyək də zərər vura bilir. Amma bəzən isə situasiyadan asılı olaraq bəlkə tam bizim xeyrimizə ola bilər. Niyə də yox? Mən də onu demək istəyirəm. Yəni əks halda bizim süni intellektdən nə fərqimiz olacaq? Biz Azərbaycan milləti olaraq da emosional millətik. Əksər millətlərdən çox biz emosional millətik də. Biz bütün işlərimizdə emosiyalarımız daim olur və olacaq.
Amma hansı formada biz bunu situasiyadan situasiyaya göstəririk və idarə edə bilirik? Baxın, bu digər məqamdır. Məncə emosiyalar normaldır, olmalıdır. Sizin dediyiniz məqama əsaslanaraq da bizim onda süni intellektdən nə fərqimiz oldu? Amma onu idarə etməyi də bacarmağımız lazımdır. Süni intellekt media sahəsinə nə vaxtdan qarışmağa başlayıb və bu sahədə nələr dəyişib? Süni intellekt media sahəsinə təxminən beynəlxalq arenada bu artıq başlayıb 2019-2020-ci illərdən böyük nəşrlər, BBC, Reuters, The Washington Post, bunlar hamısı artıq həmin illərdən süni intellekti istifadə etməyə başlayır. Azərbaycan reallığında, Azərbaycan bazarında baxdıqda bunlar bizdə son illərdə başlayıb. Bu ChatGPT-nin inkişafı ilə, digər alətlərin inkişafı ilə bu daha da belə deyim əhatələşmiş formaya gəlib çıxır. Bax, bir də rəqəmsal transformasiya sözünü biz indi çox eşidirik də, hər yerdə bu ifadə dəbdədir. Bilmək istəyirəm ki, mediada bu nə deməkdir rəqəmsal transformasiya? Rəqəmsal transformasiya həm biznes, həm dövlətdə və həmçinin sizin qeyd etdiyiniz digər bir tərəfdən media sahəsində istifadə olunur. Media sahəsində burada mənə görə iki yanaşma var. Birinci düşüncə tərzi məsələsidir. Əvvəllər analoji düşüncə idi, analoji yanaşma idi, amma artıq data əsaslı yanaşmaya keçid olub. Yəni insanlar əvvəllər sadəcə intuisiyalarına dayanaraq hansısa bir qərarlar verirdilərsə, artıq süni intellekt erasında bizdə həm məlumat çoxdur, həm belə deyək də fürsətlər çoxdur, həm alətlər çoxdur və bunlardan istifadə edərək qərar vermə prosesində daha çox data əsaslı qərarlar, yəni məlumat əsaslı qərarlar verilməsi lazımdır. Yəni bizim belə deyək də arxada bir məlumatlarımız olmalıdır. Kontentlə bağlı, media kontenti ilə bağlı biz analiz etməliyik ki, bu doğrudan da maraqlıdır yoxsa yox. Maraqlı deyilsə onu bir növ çıxartmalıyıq prosesdən və nə maraqlıdırsa istifadəçilərə onu təqdim etməliyik bir tərəfdən. Və ya həmin xəbəri necə maraqlı edə bilərik deyə düşünməliyik. Bu birinci tərəfidir. İkinci xüsusən başlıq seçimində yoxsa elə için də nəzərdə tutursunuz? Süni intellekt daha çox nədə istifadə olunur hal-hazırda yazı yazılmada. Düzdür, mətnlərin tərtibində. Amma media sahəsində buna süni intellekt bir alət kimi istifadə olunur və köməkçi bir alət kimi istifadə olunur. Böyük nəşrlərdə və Azərbaycan reallığında bizlər bunu istifadə edirik. Sizin qeyd etdiyiniz başlıqların təklifi məsələsində ki, axtarış sistemləri daha rahat məqalələri tapa bilsin və daha çox qabağa çıxara bilsin. Digər tərəfdən məqalələr yazılan zaman şəkil tövsiyələrinin verilməsi ki, xəbər tez paylaşılsın. Bu artıq beynəlxalq arenada özünü bu formada göstərir və ya onlara hər hansısa bir açar sözlər müəyyən olunmasında dəstək olur ki, artıq belə deyək də jurnalistlər, editorlar buna vaxt itirmirlər və birbaşa rahatlıq formada xəbərlərini paylaşır, daha çox başqa istiqamətlərə fokuslanırlar. Yəni hər mənada xeyirdir də, yoxsa bunun mənfi tərəfləri də var? Yaxşı sualdır. Oxucu kimi istəyirəm cavab verəsiniz, bir oxucu kimi, həm də ki bu sahədə olan bir insan kimi. Süni intellekt media sahəsində təhlükələri deepfake-ə doğru gedir. Deepfake, yəni bizim deepfake dediyimiz saxta videoların yaradılması, saxta məlumatların yaradılması və saxta məqalələrin, saxta məlumatların yaradılması istiqamətində gedir. Qorxuducumu? Qorxmalıyıqmı bundan? Düşünürəm ki, bəli. Amma bir tərəfdən də ehtiyatlarımızı qorumalıyıq. Çünki deepfake artıq elə bir hal-hazırda təzəliklə süni intellekt tərəfindən sonrakı proqramı təmin olundu da. Hansı ki, videoları elə realistik yaradır ki, reallıqdan ayırmaq olmur. Buna qarşı mübarizə də aparılmalıdır. Çünki informasiya məkanında məlumat çox tez yayıla bilir və özlüyündə bu daha ciddi fəsadlara gətirib çıxara bilər. Necə məsələn bundan ehtiyatlı olmaq lazımdır ki? Siz xüsusilə də rəqəmsal məzmun idarə edilməsi üzrə mütəxəssissiniz də, düzdür? Məsələn bunda nəyə diqqət etmək lazımdır? Siz özünüz nələrə fikir verirsiniz? Biz bir məlumatı daxil olduqda onu mütləq araşdırmaya aparırıq ki, bu məlumat həqiqətən harda paylaşılıb əvvəllər və mənbəyi nədir? Qısaca desək, mənbəyi nədir bu məlumatın? Bu hardan gəlib? Bu hansısa bir X platformasından X bir istifadəçinin paylaşdığı bir məlumatdır. Bu nə qədər etibarlıdır? İkinci sual burada yaranır. Biz bunu istifadə edə bilərik? Bu xəbəri istifadə edə bilərik? Yəni ənənəvi mediaya baxırsınız da, onlar paylaşıblarsa rəsmi mənbələr filan daha çox. Burada indiki dövrdə süni intellektin media inteqrasiyası ilə tam başqa bir istiqamətə gedir. Artıq süni intellekt bu prosesdə bizə dəstək olur. Nə kimi? Bir çox agentliklərin xüsusi AI toolları var ki, AI alətləri var ki, onlar X-də gedən hər bütün paylaşımları incələyə bilirlər, araşdıra bilirlər. Ki, bir də X-də gün ərzində saniyədə milyon dənə post paylaşılırsa, bunlar onu analiz edirlər və müəyyən edə bilirlər ki, bu həqiqətən bu doğru məlumatdır, yoxsa burada bir saxtalıq var.
Amma uzun müddətli perspektivə baxdıqda video baxımından biraz vəziyyət çətin olacaq. Təyin etmək olmayacaq. Təyin edilməsi çətin olacaq, bəli deyə düşünürəm və xüsusi bunun üçün alətlərin yaradılmasına ehtiyac olacaq. Amma mən hələ indiyə qədər elə bir süni intellektin hazırladığı video görməmişəm ki, orada şübhə etməyəsən ki, bunu süni intellekt. Yəni nədəsən, necəsə sezirsən, hiss eləyirsən. Hal-hazırda hiss eləyirik. Amma 1, 2 il, 3 il, 5 il və ya 10 ildən sonra bu necə olacaq? Yəni mən təsəvvür edə bilmirəm, çünki çox realistik istiqamətə doğru gedir. Siz bütün bunlarla hətta ixtisası süni intellekt üzrə bizdə mən bilmirdim açıq. Sizinlə tanış olandan sonra bildim ki, bizdə bu sahədə universitetdə dərslər tədris olunur və neçə il öncə 2021-ci ildə magistraturaya mən daxil olmuşdum. Həmin dövrdə ilk dəfə Sabah qruplarının tərkibində Azərbaycan Dövlət İnsan Universitetində yaradılmışdı. Sabah qrupları tərkibində süni intellekt ixtisası. Və ingilis dilində yaradılmışdı. Çünki qərara gəlinmişdi ki, bu ixtisası Azərbaycanca belə deyək də məlumatlar kifayət qədər azdır və ən yaxşısı bunu ingilis dilində tədris edilməsidir. İlk dəfə magistratura səviyyəsində o səhv etmirəmsə indi davam edir bu ixtisas. Siz məsələn orada əsasən nə öyrəndiniz? Çünki belə fakültələrdə məsələn nəzəriyyə nə qədər tətbiq oluna bilər? Dünən öyrədilən bu gün artıq bəlkə də effektiv deyil. Ona görə orada məsələn necə keçir proses? Bizim vaxtımızda bu birinci ixtisas olduğuna görə, yaradılan ilk ixtisas olduğuna görə daha çox biraz nəzəriyyə fokuslanılmışdı. Amma bizim belə deyək də həm müəllimlərimiz çox savadlı idi. Doğrudan çox belə deyim də qurumlardan peşəkar şəxsləri seçmişlər, gətirmişdilər. Onlarla birlikdə biz bulud əsaslı texnologiyalardan istifadə edərək artıq tətbiq etməyə başlayırdıq. O vaxtlar ChatGPT-lə təzə-təzə formalaşırdı. Biz belə deyək də açıq mənbə kodlardan istifadə edərək kodlaşdırma işlərini eləyirdik. Həm mənim dövrümdə süni intellekti 2 illik tədrislə oxuduqda öyrənə bilərikmi? Xeyr. Çünki hələ o bizim dövrdə belə deyək də məzmun tam oturuşmamışdı. Amma düşünürəm, keçmiş öyrədilirdi yəqin ki. Bəli, keçmiş və əsasları da çox təməl bilgilər öyrədilirdi və bizə bu biraz maraqsız gəlirdi. Biz niyə əsas təməlləri bilmək lazımdır mütləq, amma yəni bunu praktikaya çevirək də. Bütün belə deyək də danışıqlardan sonra artıq tətbiq mərhələsində keçdi. Elnur, siz özünüzü jurnalist hesab edirsiniz yoxsa? Tam yox. Amma məncə yeni nəsil jurnalistlər yəqin deyəndə söhbət məhz sizdən gedir. Rəqəmsal məzmunun idarə edilməsi, süni intellekt və s. Maraqlı yanaşma qoydunuz ortaya. Ola bilər, amma jurnalistika peşəsi çox belə necə deyimsə də çox bunun üçün bir təhsil lazımdır mən də düşünürəm səmimi olaraq. Çünki mən jurnalistika təhsili almamışam və biliklərim indiki sizlərdən və digər peşəkar şəxslərdən çox deyil. Çünki AI tətbiq olunur, bəli, mətn yazılmasını dəyişir. Yəni davranışları dəyişir. Amma oxucuya o məlumatı çatdıran yenə də jurnalistdir. O öz hisslərini, öz məlumatları, öz düşüncə tərzini orada təqdim edir. Amma AI-da bu mümkün olmur. Ona görə mən AI-yi çox istifadə edib mətni belə deyək də təkmilləşdirə bilərəm, amma o hissi sizə doğrudan da çatdıra bilərəmmi? Onu bilmirəm. Amma məncə elə əksəriyyət artıq bundan istifadə edir. Yəni yazıları oxuyanda belə artıq anlayırsan ki, yəni məzmun məhz süni intellektdən daha çox istifadə edilərək hazırlanıb. Siz onları oxuyursunuzmu? Elə olduqda gördükdə oxuyursunuzmu? Oxumağını oxuyuram, amma o qədər. Amma emosiya ötürmürsünüz. Hə, ötürmür. Siz oradan bir həzz ala bilmirsiniz və nəsə qatmır sizə. Amma ənən jurnalistikaya baxdıqda siz hansısa bir məqaləni oxudum, mən düşünürəm ki, o sizə daha maraqlı gəlir. Çünki orada siz jurnalist hansı mövqedə bunu yanaşıb, bunu görə bilirsiniz. Aydındır. Süni intellekt ixtisasını bitirmək sizə yüksəlişdə qalib gəlmək üçün necəsə bir köməyə gəldi? Hazırlıq prosesində süni intellektdə belə deyək də düzgün istifadə etmək, bəli, yaradıcıma tam olmasa da mən süni intellektdə bir bot yaratmışdım özüm üçün ki, sırf yüksəliş müsabiqəsini mən görməmişdim. Yarı final mərhələsində səmimi olaraq görməmişdim və təxmin etməyə çalışırdım ki, mən bunu necə uyğunlaşdıra bilərəm. Əvvəlki qaliblərlə danışırdım, dostlarla danışırdım. Mən fikir formalaşmışdı. Həmin fikri süni intellektə verdikdən sonra bir bot yaratdım və başladım ona gündəlik olaraq elə deyim də sual-cavab eləməyə ki, hansı məqamda hansı idarə etmə yanaşmasına baxdıqda hansı yanaşmanı tətbiq etmək daha doğrudur. Mən düşünürəm, suallar birə-bir eyni düşməmişdi qətiyyən. Amma yanaşma olaraq bəli, mənə yeni bir yanaşma tətbiq elədi ki, bax burada məsələn bu qərar vermədə bu məqamı yox, digərini edirsən daha yaxşı ola bilər. Siz orada hazırlaşdınız da və yəni qalibiyyətinizə birbaşa təsir etdi.
kiçik təsir oldu deyə bilərəm. Birbaşa yox, kiçik təsir oldu. Çünki orada hazırlaşdığımdan gördüyüm reallıq biraz tam fərqli idi. Səmimi olaraq. İndi bu puzzle-ın bir hissəsidir. Bəs digər tərəflər nədən ibarət idi ki, qalib gələ bildiniz? Daha hansı xüsusiyyətlər sizə bu qalibiyyəti gətirdi? Hazırlıq mütləqdir. Özünü təqdimat məsələsi orada çox mütləq, çox vacib olan məqamlardan biridir. Bunu mən gələcəkdə yüksəliş hazırlaşmaq istəyən insanlara deyə bilərəm. Mən başlamadan öncə 2-3 gün özümü təqdimat məsələsinə hazırlıq edirdim. Məsələn? Yəni orada bizdə başladıqda siz 1 dəqiqə ərzində özünüzü təqdim etməlisiniz və o 1 dəqiqə mənə görə masada sizinlə bağlı fikir formalaşdırır. Mən ona 2-3 gün hazırlaşırdım. Mən özüm ailə üzvlərimlə birlikdə, nişanlımla birlikdə biz ona hazırlaşırdıq bütün günü. Doğrudan yaxşı bir dəqiqədə insan özü haqqında hansı məlumatlar ötürməlidir ki, fikir formalaşsın? Hardan başlamaq lazımdır və hara qədər? Qısaca təhsildən, iş təcrübəsindən, nüfuz yarada biləcək məqamlardan və yekunda komandaya qata biləcəyi bacarıqdan deyə bilərəm. Nüfuz yaradan məqamlar nədir? Məsələn, filan müəllimlə bir komandada futbol oynayırıq həftənin 4-cü günləri. Bu nüfuz qatır? Filan layihələri icra etmişəm. Filan qurumlarla çalışmışam. Filan qurumda X bir layihənin ərsəyə gəlinməsində mənim töhfəm olub. Bu ki, məsələn də nümunə olaraq deyirəm, sırf nümunədir. Məsələn, hazırda televiziyada çalışıram. Saytın yaradılmasında, beynəlxalq auditoriyaya çatdırılmasında mən ərsəyə gətirmişəm və auditoriya sayını 1 milyona çatdırmışam. Bu avtomatik fikir formalaşdıra bilir ki, bu adam artıq hansısa bir təməli var, hansısa bir təcrübəsi var və artıq bundan oynamaq olar da belə deyək. Yəni gördüyünüz işləri də bu vaxta kimi hansı layihələr idarə etdiniz, nəticə yaxşı olubsa, ancaq uğurları paylaşmaq lazımdır. Gözəl sualdır, düşünməliyəm bunu. Ancaq uğurları paylaşmaq, yox, bu biraz sizin o qeyd etdiyiniz məqam ki, hansı ki siz dedinizə, təcrübələ paylaşmalısınız, bir mənalı olaraq təcrübələ paylaşılmalıdır. Siz özünüzdən orada hər hansısa bir olmayan reallığı paylaşsanız, bu çox süni görünəcək və hiss olunacaq. Bu formada cavablandıra bilərəm. Aydındır. Təqdimat, yaxşı hazırlaşmaq, başqa hansı xüsusiyyətlərə görə bal aldınız? Mən düşünürəm, bütün istiqamətlərdə bal ala bilmişəm. Deyək, qaliblər sahəsindəyəm. Top 20-liyə düşə bilmişik. Amma orada daha çox liderlik bacarıqları önə çıxmalıdır. Kommunikasiya bacarıqları çox vacibdir, çünki orada çox gərgin bir mühit olur və siz öz emosiyaları birinci məsələdəki məsələlərə qayıdıramda emosiyaları idarə etməlisiniz. Biz artıq orada durub konflikt kimdənsə edəcəksə bu emosiyaları qapılmaq deməkdir. Mən əsəbləşmişəm. Amma belə hallar olub mənim eşitdiyimə görə, yəni namizədlər arasında olurdu. Sizdə yaranmadı belə situasiya? Bizim komandalar oynadığım şəxslər çox ümumiyyətlə yüksəlişə qatılan şəxslər çox peşəkar şəxslər olurlar. Amma bəzən sizin dediyiniz o məqamlar da olur bəli. Mən rastlaşmamışam şəxsən. Peşəkarlar bir yerə yığışanda da ola bilər ki, emosiyalar. Orada siz özünüz məsələ mühit yaranır. Hamı peşəkardır. Hamısının təcrübəsi var. Hamı göstərmək istəyir. Hər kəs göstərmək istəyir və orada bir gərgin bir mühit yaranır. Amma artıq orada danışıqdan da çox gedir. Baxın, orada kommunikasiya məsələsi çox önəmli olur ki, bir-birimizlə kommunikasiya quraraq prosesi idarə etməyimiz lazımdır. Biz bir-birimizlə biz gördük də onu, məsələn, bizə görə orada bir-birləri ilə dava edən şəxslər və digərlərində nəticələr aşağı ola bilər. Bu eynən iş mühitində də belədir. Yəni bir çalışdığın işdə, şirkətdə, komanda yoldaşlarınla aranda münasibət bəzən yaxşı olmur. Əgər kimlənsə hər hansısa bir fikir fərqliliyi varsa və ümumiyyətlə kiminsə kimdən sadəcə xoşu gəlmirsə, onunla birlikdə çalışa bilmirsə, sizcə burada düzgün münasibət necə olmalıdır? Sadəcə həmin insandan maksimal dərəcədə uzaq dayanmaq lazımdır, yoxsa necəsə yenidə münasibəti bərpa etmək lazımdır? Mənə görə münasibəti bərpa etmək lazımdır. Problem varsa, kommunikasiyada problem varsa, artıq oturub danışmaq lazımdır. Və fikir ayrılığı mütləq olmalıdır. O iş yerindəki fikir ayrılığı olmur, inkişaf məncə olmur. Yəni rəhbər və işçi yanaşmasına baxdıqda fikir ayrılığı olmalıdır. Çünki kimsə deməlidir ki, məsələn də rəhbərin mövqeyi düzgün ola bilər, getdiyi yol da düzgün ola bilər. Amma bəzən rəhbərlər, idarə edici şəxslər böyük belə deyək də, big picture-yə baxırlar, böyük yanaşmaya baxırlar. Bəzən işçilərdən də feedback, yəni də rəy gəlməsi lazımdır ki, müəllim, bəlkə biz bunu biraz yavaş gedək və bəlkə biz onda deyilik. Bu mütləq lazımdır.
Sizin məsələyə qayıtdan mütləq kommunikasiya olmalıdır. Oturub danışmaq lazımdır ki, niyə bu problem yarandı və necə həll edə bilərik ikimiz. Mən bir dəfə elə ChatGPT-dən soruşmuşdum ki, səncə Azərbaycandakı iş yerlərində əsas problemlərin səbəbi nədir? Məsələn, insanlar niyə bir-birləri ilə yola gedə bilmir? Komandaların problemi nədədir? O bir xeyli səbəbi göstərmişdi, amma birinci onu vurğulayırdı ki, kommunikasiya çatışmazlığı. Yəni kimin kimdən nə gözləntisi var, bunlardan bir-birlərinin xəbəri yoxdur. Rəhbər əslində tam anlamır ki, işçinin ondan gözləntisi nədir? İşçi başa düşmür ki, müdir ondan nə istəyib. Ona görə və ya elə əməkdaşlar öz aralarında, komanda yoldaşları öz aralarında danışmırlar. Yəni kommunikasiya çatışmazlığı nədir? Biz danışmırıq və ya danışa bilmirik. Sizcə bu niyə belədir və komandada bu problemin olmaması üçün, yəni ki, rəhbər nəsə etməlidir də? Nə etsin? Rəhbər nəsə etməlidir? Bəli, mən düşünürəm ki, işçi harda işləyirsə, oranın hara getdiyini bilməlidir. 2 il sonra, 3 il sonra, 5 il sonra hara getdiyini bilməlidir. Bəlkə onun gözləntiləri ilə şirkətin gözləntiləri üst-üstə düşmür. Onda niyə orada qalmalıdır? Məsələn, bir işçinin şirkətdən gözləntisi nə ola bilər? Hər kəsin maraqları başqadır. Əmək haqqı artımı, yaxşı şərait və əmək haqqı. İnkişaf ola bilər və ona nəsə qatma. Yəni indiki zamanda mən düşünürəm ki, işçilər düşünürlər ki, biz nəsə qatırıqsa şirkət də bizə nəsə qatmalıdır. Bəli. Bu olmalıdır. Amma şirkət üçün hər zaman prioritet olmur da əməkdaşı qabağa çəkmək. O yəni yaradılıbsa fokus olur ki, necə daha çox pul qazana bilər. Hə, amma indiki gənclərdə bir yerdə əgər inkişaf görmürlərsə, çox qalmaq istəmirlər. Onlar daha çox can atırlar dediyiniz məbləğ məsələsinə, daha çox atırlar inkişaf olacaq məqamlar yerlərə. Yəni, sizin öz komandanız var da yəqin ki, hazırda. Bəli. Məsələn, onları Z nəslidir, yoxsa yaşca sizdən daha böyük insanlar? Hər ikisi. Eyni yaş civarında olanlar da var, daha aşağı yaş. Necə idarə edirsiniz onları? Balansı necə düzgün qurursunuz? Yəqin özünüzə məxsus bir idarə etmə metodları var da, nəyisə tapmısınız, hiss etmisiniz ki, bu yaxşı işləyir. Fərdi yanaşma, fərdiləşmə, belə deyək də. Öz prinsiplərimizi sadiq qalaraq fərdiləşmə. Mən inanıram ki, işçilər birinci növbədə başa düşməlidir ki, komanda başa düşməlidir ki, biz hara gedirik. Biz bunları edirik, biz hara gedirik. Biz nəyi əldə etmək istəyirik? Biz deyə kontent yaradırıq da hansısa bir formada. Bunu niyə yaradırıq? Burası yola vermək üçün yaradırıqmı? Yox. Biz hansısa bir məqsədlərə xidmət etmək üçün çalışırıq. Mən komandada daha çox düşünürəm ki, kommunikasiya məsələsi önəmlidir. Hər bir işçiyə fərdi yanaşma lazımdır. Eyni yanaşma ilə bütün hər kəsə idarə etmək biraz mümkün deyil deyə düşünürəm. Aydındır. Sonda istəyirəm ki, yüksəliş müsabiqəsinə qatılmaq istəyənlər üçün növbəti yüksəliş müsabiqəsi baş tutsa əgər, ora qatılmaq istəyən insanlar nələri bilsin, necə hazırlaşsın? Çünki vurğulayırsınız ki, bu çox vacibdir əslində. Bunu necə etmək olar? Buyurun. Birinci növbədə ilk mərhələlərə hazırlaşmaq lazımdır. Burada ümumi bilik ilə bağlı imtahandır. İdarə etmə istiqamətinə doğru gəldikdə, idarə etmə bacarıqları istiqamətində tövsiyə edərdim ki, layihələrin idarə olunması prinsiplərini öyrənsinlər. Layihələrin idarə olunması istiqamət yanaşmasını bir növ layihə idarə edən şəxsin fikri hansı formadadır? Nə düşünür? Bunu biraz araşdırma eləsinlər. O çox kömək olur. Artıq yarı final mərhələsində də öz təcrübələrini maksimum ortaya qoysunlar. Bunu deyə bilərəm. 5-ci yüksəliş müsabiqəsinin qalibi Elnur Mirzəzadənin fikirlərini eşitdiniz. Təşəkkür edirəm sizə bir daha gəldiyinizə görə. Biz Elnur bəylə birlikdə həm yüksəlişdəki qalibiyyət, həm də media sahəsinin rəqəmsal transformasiyası haqqında danışdıq.